Son dəqiqə olan məlumatı diqqətinizə çatdırırıq. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində daxil olmuş məlumatlar əsasında həyata keçirilmiş əməliyyat istintak tədbirləri ilə icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin tibbi ərazi bölmələrinin idarə etmə birliyinin yeni klinika publik hüquqi şəxsin direktoru Abbasov Pərviz Akifoğlu'nun qurumun digər vəzifəli şəxsləri ilə qabaqcadan əlbir olub, koronavirus xəstələrinin özünün rəhbəri olduğu tibb müəssisəsində yerləşdirilməsi müqabilində onların yaxınlarından müxtəlif məbləğlərdə pul vəsaitinin rüşvət qismində yığılaraq sonradan öz aralarında bölünməsinə dair əvvəlcədən ümumi razılaşma əldə etməsinə, həmin razılaşmaya uyğun olaraq öz tanışları olan Hüseynov Əvəz Ənvəroğlu, Mirzəyev Samir Qənayətoğlu və Əliyeva Vüsalə Firudin qızı vasitəsilə ayrı-ayrı koronavirus xəstələrinin yeni klinika tibb müəssisələrində stasionar müalicə alması üçün yerləşdirilməsi müqabilində onların yaxınlarından hər xəstənin yerləşdirilməsi üçün 3.500 manat məbləğində pul vəsaitini alaraq aralarında bölüb şəxsi ehtiyaclarına sərf etməsinə, pul vəsaitlərini aldıqdan sonra verdiyi göstərişlərə xəstələrin sözü gedən tibb müəssisəsinə qəbul edilməsini təmin etməsinə əsaslı şübhələr müəyyən olub. Cinayət işi üzrə toplanmış sübutlarla Pərviz Abbasova Cinayət Məcəlləsinin 311.3.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət alma və 311.3.2 təkrar rüşvət alma maddələrlə ittiham edilmiş barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Eləcə də qeyd edilən qanunsuz əməllərin törədilməsində Pərviz Abbasova köməklik etmələrinə əsaslı şübhələr müəyyən olunmuş Əvəz Hüseynov və Vüsalə Əliyeva həmin məcəllənin 32.5, 311.3.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət almaqda köməkçilik və digər maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barələrində həbslə bağlı olmayan başqa qəti imkan tədbiri seçilmiş, Sabir Mirzəyev isə eyni qanunsuz əməllərin törədilməsinə görə şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə qeyd olunan eyni xarakterli digər qanunsuz halların tam və hər tərəfli araşdırılmaqla təqsirli şəxslərin dairəsini müəyyənləşdirərək məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Eləcə də Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsinə daxil olmuş məlumat əsasında həyata keçirilmiş əməliyyat istintaqları ilə Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin modul tipli qospitalının baş həkimi Ağayev İmran Əlağa oğlunun qeyri-rəsmi olaraq köməkçiləri olan həmin məhsənin qeydiyyatçıları Orucov Qulu İlqaroğlu və İmanlı Talih Mövlamerdi oğlu ilə qabaqcadan əlbir olub koronavirus xəstələrinin rəhbərləri olduğu tibb müəssisəsində yerləşdirilməsi, eləcə də müalicə alan xəstələrin daha yüksək səviyyəli tibbi və s. təminatla təhcil edilmələri müqabilində müxtəlif məbləğlərdə pul vəsaitin rüşvət qismində yığılaraq sonradan öz aralarında bölünməsinə dair əvvəlcədən qarşılıqlı şəkildə ümumi razılıq əldə etməsinə, həmin razılaşmaya uyğun olaraq xəstələrin həmin qospitala salınması, qospitalın VIP korpusu hesab edilən 15-ci korpusunda qəbul edilməklə yerləşdirilməsi və digər bu kimi üstünlüklər əldə etmələrinə görə hər xəstədən sonuncular vasitəsilə müxtəlif məbləğlərdə pul vəsaitinin rüşvət qismində alıb aralarında bölməsinə əsaslı şübhələr müəyyən edilib. Həmin faktla əlaqədar başlanmış cinayət işi üzrə toplanmış sübutlarla İmran Ağayev və Talih İmanlıya Cinayət Məcəlləsinin 311.3.1-ci qabaqcadan əlbir olmaqla bir qrup şəxs tərəfindən rüşvət alma və digər maddələrlə ittiham edilməklə barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qulu Orucov isə eyni qanunsuz əməllərin törədilməsinə görə şübhəli şəxs qismində tutulub. Hazırda cinayət üzrə qeyd olunan eyni xarakterli digər qanunsuz halların tam və hər tərəfli araşdırılması məqsədi ilə təqsirli şəxslərin dairəsi müəyyənləşdirilmək məsuliyyətinə cəlb edilmələri istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərbaycan Respublikasının Baş Prokurorluğu pandemiyanın davam etdiyi bu mürəkkəb şəraitdə yeni növ koronavirus, COVID-19 infeksiyası ilə mübarizə və profilaktika tədbirlərində iştirak edən tibb işçilərinin gərgin və fədakar əməyini yüksək qiymətləndirməklə xidməti səlahiyyətlərinin icrası zamanı ölkə rəhbərliyi və aidiyyatı qurumlar tərəfindən bu sahədə həyata keçirilən tədbirlərə kölgə salmamağa və qanunsuz əməllərə yol verməməyə çağırır.
Azərbaycan Respublikası Baş Prokurorluğu bu qəbildən olan pozuntularla üzləşən vətəndaşlara Baş Prokurorluğun 961 nömrəli çağrı mərkəzinə və Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin 161 qaynar xətlə əlaqə mərkəzinə məlumat vermələri tövsiyə olunur. Son dəqiqə olan məlumatları dinlədiniz.